Deməli bir rəssam var ki, bu rəssamın çəkdiyi şəkillər adamı dəli eləyir də əsl, yəni insan elə bilir ki, o şəkil deyil də realdır, real bir əşyadır. Məsələn, çaynik çəkir, çaynik. Baxırsan deyirsən ki, bu şəkil qardaş, bu əsildir. Ona reaksiya verəcəm indi. Bu rəssama reaksiya verəcəm bu gün. Videonun davamı üçün like atın, bir də kanalımıza abunə olun. 4000 abunəyə az qalıb, abunə olun. İlk səfər mən də görəndə şok oldum ki, bu adam bunu necə eləyirdi, yəni. Məncə videolar qısa olsa da, 4 dəqiqəlik olsa da, o şəklin üzərində çox əlləşir. İzləyək. İlk növbədə ağ bir vərəqdir. Vərəq kardondur, bilmirəm nədir, yəni ki, nə çəkəcək burada, heç bilmirəm nə çəkəcək. Üzüyü çəkir deyəsən. Hə dostlar, üzüyü çəkir. Adi bir, sadə bir karandaşla, yəni rəngləyir birinci. Qaşını çəkir. Baxın, yəni bünövrəsini qəşəng qoydu da, ilk səfərdən yaxşı başladı. Görün də bir karandaşlara falan baxın bir dənə. Tündü də var, hər rəngi var, yəni burada rəngləyəcək bunu. Qəşəng. Baxın, bir damcı yəni səhlənkarlığa yol verməyib, yəni. Səhlənkarlığa yol verməyib, deyəndə ki, kənara falan çıxmayıb. Üzüllü sayım. Heç bir videoda asqırmamışam. Videonu tezləşdirib hələ. Çox əlləşəcək bunun üstündə bu. Qaşı çox böyük oldu, biraz elə ver. Sizcə? Aha. Qaşəng. Bir dənə baxın bu dənə buna. Kölgəsinə falan baxın. Vay vay vay. İdealdır yəni. Mən bu cür şəkli çəkə bilmərəm də yəni. Azərbaycanda var görəsən belə rəssamlar, məncə olar. Bu xaricidir bu arada, Azərbaycanlı deyil. İndi qaşını rəngləyir. Brilyantdır deyəsən, nədir bu? Asqırdım, səsim getdi. Bu gümüşdür deyəsən, amma ki üzüyü baxın bir dənə, üzüyü necə hazırladı bu belə. Üzüyün də gövdəsinə baxın, barmaq keçən yerinə, qaşına demirəm. Baxın bir dənə real görünür əsl. Nə bilim, baş açmaq olmur bunlardan. Bunlar baş xarab olub, nə olub? Zarafat elədim. Amma ki zor çəkir. Paxıllıqdan eləyirəm də. Kölgəsinə baxın bir dənə nə zor görünür. Sizcə bu şəkil necədir yəni? Nə qədər puan verirsiniz? 10 üzərindən rəylərdə, şərhlərdə yəni öz fikrinizi bildirin. 10 üzərindən nə qədər verirsiniz bu şəklə? Üzüyə yox ha, şəklə. Üzüydü belə ucuz üzüyə oxşamır. Bu arada bu şəkli çəkib satmaq da olar. Ya da taxta barmaq var. Bir dənə deşik aç, ortasında kəs səliqəli taxt barmaq var. Kim nə bilir ki? Kağız ya əsl üzüydü. Qaşını qarışdırıb tökdü bir-birinə. Neynə qala bu? Sadə karandaşlarla necə işləyir yəni? Bu arada Azərbaycanlılara da reaksiya verəcəm. Azərbaycanlı rəssamlarımıza. İnşallah tezliklə. Bu sadə çox cəlbedici oldu da, mənim anidən gördüm bunun kanalını. Dedim ki, buna reaksiya verim. Sırf işi budur adamın yəni. Üzüyün gövdəsi falan yaxşıdır, amma qaşında elə bir ki çaşdı biraz. Qarışıqlıq oldu. Ağ, göy, boz rəngi qarışıb bir-birinə. Düzəldəcək məncə. Bilirəm ki, düzəldəcək. Yəni bu şəkildə qoymaz hər halda.
Biraz kobud göründü də, yəni o mənada deyiləm. Pis deyil olmağına. Pis deyil. Yaxşıdır. 10 üzərindən 8 falan gedər. Nəyə görə 8? Çünki qaş nahiyəsini gördünüzmü? Yəni orada biraz çox tündlük yaratdı. Keçdik ikinci videomuza. Bu arada hələ də videomuza like atmamısınızsa videomuza like atıb bir də ki kanalımıza abunə olun. İkinci videoda nə çəkəcək? Deyəsən yumurta çəkir. Mən bildiyim qədərilə. Yox, bu səfər sadə karandaşla eləyir, yoxsa flomaster deyirlər də, flomaster. Yəni mayeli karandaş. Marker. Deyəsən markerlə eləyir, hə. Bu yumurtadır, nədir bu çəkir? Yumurta deyə məncə bu. Bilmirəm nədir. Putulka çəkir, nə çəkir bu? Ara indi yumurta olar, başı dönərəm. Bu nə də olar? Ya məncə yumurta deyil, nədirsə. Top çəkir, nə çəkir? Bu deyəsən inək yumurtası deyə. İndi fərqinə vardım. Yaxşı gedirsən qaqaş, yaxşı gedirsən. Helal lan sana helal! Az olanda götürüb yemək olar. Oy, qaqa sən neynədir? Ora bir dənə şəklə baxın bir dənə. Oy do. Saniyələr ərzində şəkildə olunan dəyişikliyi gördünüzmü? Oy qaqa, hala oldu sənə. Şəklə bax çəkim, indi kölgəsini çəkdi. Kölgəsini tünd eləyir, biraz elə bir. Yox, ağ karandaş da sadələşdirdi. Sadələşdirdi. Yaxşılaşdırdı yəni. Oyda. Hala oldu, belə şəkil çəkən, yəni bu təmiz əl işidir, yəni sənətkar, təmiz sənətkar. Yumurtaya baxdım, yumurtadan iyrənən adamam. O qədər qəşəng çəkdi ki, nəfsim çəkdi, inanın. Bu arada buna nəsə üzərindən, yəni 10 üzərindən neçə puan verərsiniz? Şərhlərdə öz fikrinizi bildirin. Yumurtanın ən üst qismi əsl real görünür, amma aşağıda 2 dənə dilimə baxın. Ağ nahiyələri biraz qəribə görünür. Süni kimi görünür. 10 üzərindən 9 gedər buna. Öyle bildim telefonun ekranı ləkələndi. Qaqa sən yeyinirsən qaqa. Duz idi o peso yeyinirdi. Hə. Kəsilib ya. Yumurtanın içi də tökülür yerə, səpilir. Qəşəng. Qəşəng. Altı bir də imzasını da atdı. Bir videomuzun da sonuna gəldik. Ümid eləyirəm bu video xoşunuza gəldi. Videonun Türkiyəli YouTuberin kanalından götürmüşdüm. Videonun deyəndəki video fikrini daha doğrusu. Bu arada videonun özü də bir kanal var, ondan götürmüşəm. Xarici bir kanaldır. 3 milyon yaxın izlənməsi var. Bunu deməyimin bir önəmi yoxdur. Əsasdır ki, möhtəşəm çəkirdi, bomba kimi çəkir. Çalışacağam mən də elə şəkillər çəkim. Çalışacağam yəni bizdə. Mən çəkdiyim şəkil də baxın bundan artıq ola bilməz ki. Özdə canlı yayında çəkmişəm. Bilmirəm də nə cür düşüb. Buna baxın bir dənə. Mən çəkdiyim şəkil ancaq belə olar. Nəysə, ən azından onu da bacardım. Abunə olun, like atın. Sağ olun.